Görkəmli aktrisamız, Respublikanın xalq artisti, şöhrət və şərəf ordenli Amalia Pənahovadır. Buyurun, Amalia xanım. Amalia xanım, xoş gəlmişsiniz. Maşallah, hər zaman olduğu kimi çox gözəlsiniz. Səhər-səhər, nə gözəl olqaq. Təşəkkür. Siz bu gözəl gülləri layiqsiniz, bundan da gözəllərin layiqsiniz, Amalia xanım. Sağ olun. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Maşallah, çox gözəlsiniz, hər zaman olduğu kimi. Minnətdarım, bayan. Amalia xanım, əslində, bayaq da qeyd elədim ki, yolunuzu çoxdan gözləyirik. Qismət bu günə imiş və Amalia xanım, bu yaxınlarda doğum gününüzdür. Bəli. Öncədən təbrik eləmək istəyirik. Təşəkkür edirəm diqqətinizə görə, hamınıza minnətdarım. Allah sizə ömrü versin, can sağlığı versin. Sağ olun. Amalia xanım, bax, buradan, bu gözəl yaşınızdan keçmişə baxanda nələri xatırlayırsınız, nələri daha çox yada salmaq istəyirsiniz? Necə keçib həyatınız? Mən bugünə kimi hələ o arxaya boylanmağa vaxt tapmıram sözümdüzü. Maşallah. Çünki günüm elə zəngin, elə dolğun keçir ki, onda gərək mən o günlərə qayıtsam, bugünkü günlərim işi ilə məşğul olmayan. Nə yaxşı. Yəni, xatırlayanda sözsüz ki, uşaqlıq illəri, nənəli-babalı günlər, sonra deyək ki, məktəb illəri, ondan biraz vaxt keçəndən sonra artıq sevdiyim sənətə qədəm qoyduğum ali məktəb və ilk, deyək ki, birinci kursdan Milli Akademik Dram Teatrına dəvətim və baş rolun ifaçısı olaraq ilk premyera gecəsi artıq bizim ana televiziyasının vasitəsilə bütün Respublika məni tanıdı. Bir gecəyə. Bir gecənin içində. Çünki çox böyük uğra səbəb oldu. İlyas Əfəndiyevin Sən həmişə mənimlə sən dramı. Orada mən Nargilər rolunda çıxış eləyirdim və həm mövzu, həm bəlkə yaş uyğunluğu, həm istedad görünür, həm tərəf müqabillər, çox görkəmli sənətkarlar mənlə tərəf müqabil idilər. O vaxtı Respublikanın xalq artisti Əli Zeynalov çox böyük lirikaya malik, gözəl bir sənətkarımız idi və xalq artisti Ətaya xanım Əliyeva, o da görkəmli bizim sənətkarlarımızdan biri idi. Bunlar mənim ilk tərəf müqabillərim oldu. Və o ildən bugünə kimi, 55 ildən çoxdur, yəni mən bu sənətlə məşğulam və yenə deyirəm, boylanmağa vaxtım yoxdur. Nə yaxşı, Amalia xanım, çox şükür ki, vaxt yoxdur. İlk müəlliminiz də Ədil İskəndərov olub. Deməli, sənət müəllimim olub Ədil İskəndərov, bizim çox görkəmli, böyük sənətkarımız, böyük rejissor, pedagog. 30 ildən artıq Milli Akademik Dram Teatrının direktoru idi, sonra kinostudiya bir müddət çox rəhbərliyi elədi. Və sənətdə ilk addımlarımı mənim istiqamətləndirən və mənim yaradıcılığımı hər tamaşadan tamaşaya inkişaf elətdirən çox görkəmli bizim rejissorumuz Tofiq Kazımov idi. Tofiq Kazımov. O iki böyük sənətkarlar mənim sənət həyatımda çox önəmli bir yer tuturlar. Amalia xanım, bəs ailədən kim dəstəkləyirdi? Bax, əvvəllər biraz çətin idi bu sənətə gəlmək. İndi daha biraz asanlaşıb, çünki hər kəs istəyir ki, siz məni keçmişə qaytarırsınız, indi boylanıram istər-istəməz. Sözsüz ki, mən öz arzumu bildirəndə ki, mən teatr insana gəlmək istəyirəm. Valideynlərim, xüsusən atam tərəfindən çox böyük qarşı durma oldu. Çox böyük, yəni qəti etiraz oldu. Amma istifadə elədim ki, onlar yay tətilində idilər və bibimlə qalmışdım. Mən sənətlərimi teatr insana verdim və qəbul olundum. Qəbul olundum. Qəbul olundum, hələ demirdim də sözün düzü. Amma artıq teatra mən birinci kursdan dəvət alandan sonra və premyera günü gələndə mən evdəkiləri dəvət elədim. O vaxta qədər bilmirdilər. Bilmirdilər. Evdəkiləri dəvət elədim. Nə qədər təəccüblü də olsa, atam gəldi, anamla gəldilər. Bütün qohum-əqrabalar toplaşdı. Elə oldu ki, ilk teatra daxil olanda atam Gəncə teatrında, Gənclik devrində bir iki il çalışdığı üçün oranın aktyorları artıq Bakıda idilər. O cümlədən Işıq Zamanov, Məmərzadayı Işıq Zamanov, Ətaya xanım Əliyeva, bunlar onu teatrda qarşılayanda
Bu duruxdur özünün dediyi kimi və sonra tamaşa iki hissədən ibarət idi. Birinci hissənin sonunda artıq foyeyə çıxanda Məmərcə dayı ilə söhbət eləyəndə bunlar ağız dolusu qalır, gör nə istedadlı qızım var, gör nə bir tamaşaçıların qurquru bunu biraz yumuşaltdı. Yumuşaltı və tamaşadan sonra böyük bir banket verdi, yəni ziyafət oldu. Yəni o gündən sonra tamaşadan sonra bəli, səhnə bəli, yəni bu cəhəti. Qaldı ki, mən birinci kursdan artıq sənətlə məşğul olanda institutda gələcək həyat yoldaşımla deməli tanış oldum, dostluq etdi. O ilk dəfə məni teatra, demək olar ki, əlimdən tutub məni teatra gətirdi. Çünki 4 yaş fərqimiz vardı. Sonra özünün dediyi kimi, o bir deməli universiteti bitirmişdi, İqtisadiyyat Universitetini bitirmişdi, yəni diplomu vardı. Amma dostunun yanına instituta gələndə, teatr institutuna, mənim orada sənət verdiklərimi görmüşdü ki, aktyorluğa sənət verirəm. Yəni, sonra özü açıb danışmışdı, bu, sonra da özünün etirafı vardı bu haqda. Sənətlərini verir və onun boy puxunu, səs çalarları, gözəlliyi, gözəl nitq qabiliyyəti belə əllə, qolla onu yapışdılar, ondan qəbul elədilər insta. Və biz bir oxumağa başladıq. Və o, bir il, il yarım belə biz adicə, yəni, kurs yoldaşı kimi təcrübələrə gedirdi teatra və teatra yenə deyirəm belə əlimdən həqiqətən də yapışdı, biz getdik, yəni mən dedim, mən qorxuram, yəni necə olacaq, siz gəl gedək, baxaq, görək nə olunaq. Və gəldi və sonra elə oldu ki, ikinci kursun sonunda biz nişanlandıq, institutu bitirəndən sonra da ailə qurduq və o ailə 45 il davam elədi bizdə, iki evladımız oldu, üç nəvəmiz oldu. Və yəni bu dəstəyi mən o sizin sualınıza biraz gec cavab da olsa verirəm, amma ki mən ailədə gördüm, sözsüz ailədə. Çünki əgər Yusifin, sonra özü də xalq artisti, deməli Qızıl Dərviş mükafatlı laureat olub, Azərbaycan radiosunun qızıl səslərindən biri olaraq onun UNESCO-da iki qızıl valında Azərbaycan dilində bizim dilimizin qorunub saxlanması üçün vallar qorunub saxlanılır və o 30 il radioda diktor oldu. Diktor oldu, onun səsində bir çox deməli şeirlər, poemalar, verilişlər yadigar qaldı. Amaliyyə xanım, doğrudan da bir aktrisa üçün çox önəmlidir onun həyat yoldaşı, onu başa düşsün, dəstəkləsin, yardım eləsin. Və bu sənətdən olanda, bu daha gözəl olar, Amaliyyə xanım, düşüncə tərzi eyni, istəklər eyni. Bilirsiniz, yəni sözsüz, amma müdaxilə o vaxt olurdu ki, tutalım, çətinliyə düşəndə hər hansımız. Onda biz oturub söhbət deyilirdik, bölüşürdük də və dəstək o çox önəmlidir. Çünki sənətdə heç kimə sirr deyil ki, çox böyük haqsızlıqlar olur, çox böyük hücumlar olur, istedada qarşı məxsusi o istedadsızlar güruhu toplaşır, bir yerə, bir yumruğa, bir hədəfə vururlar və ona sinə gərmək üçün, ondan qalib çıxmaq üçün sözsüz ki, həm iradə, həm dəstək, həm istedad, həm böyük bacarıq və sənətinə sevgi gərəkdir. Və bu baxımdan Allah Taala yəni mənə insaf eləyib. Cavidlə birlikdə onun qaynasının evindəyik. Hər şeydə üçüncü dəfə ailə quran hasar başladı. Mənə anam 6 aylı görmür, qorxusundan. Anam... Mən qorxusundan? Bacılarım qorxusundan. Araba həyat yoldaşından ayrı olduğundan gəl tək yaşa. Atam da elə deyir. Mən deyəcə halal eləmirəm. Üçüncü dəfə ailə həyatı quran Cavidin valideynləri onu niyə yaşadığı evdən çıxartdılar? Bugün saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. Sizdən əyimma işçi olmayıcı işçi də. Acəci, mən babamdan necə tanışmıydı? O burada kətdə prokuror şoferi olubdu. Biz elə bir şey eləməli yox ki, hə? Bizim qalan baxımlı olsun da, bax, daha şey eləməli yox. Gəldi, para qaçdı. Baba dedə, nədən qoxsun, özür deməli, patatlar lazımdır. Hə?
Ana abi tamir zayıymış ha bu beyni guri ya. Geri zekalı patlat derler ya. Elin gözündə bu dəfə. Övladları atasını yalan danışmaqda günahlandırdı. Bütün danışıqları o da yalandır. Siz mənim əmimi 2007 ilin əvvəlindən tərk etmişsiniz. Mən səndən 2007-ni sentyabrına kimi yaşamışam və görmüşəm sənin kim olduğunu. Sabir bəy, demək bizdən gizlədi bu sözləri, bu söhbətlər. Mən çox şok oldum. Sabir müəllim bugün ailənin üzərində kontrolunu itirib. Sığınacağa yerləşmək istəyən daha bir ata. 7-8 nəfər bir otaqdayıq. Mən bir imkan olsa bir sığınacaqda da məsələ. Gözəl səsi ilə hər kəsi heyran qoyan Elmira xanımın gətirməyən talihi. I am how much very old. I am more younger than thousand youngest. Bütün bunlar elin gözündə. Kids World mağazalar şəbəkəsinin sponsorluğu ilə elin gözü təqdim edir. Qraf Gotfroa Demon Miray səhvini düzəltmək üçün keçmişə qayıtmaq istəyir. Aprimon və Popengur qrafı cəsarətinin bədəli ödəniləcək. Qoy şər cismimizə hakim olsun. Tanrıyanda olsun ki, onun arxasınca ayı qaçır. Frigola! Ancaq sehirbazın səhvi ucbatından o gələcəyə, Chicago-ya düşür. Sənin o Hersoğunu dirildə bilərəm. Amma sən qorxmamalısan. Gəlmələr komediyası bu axşam saat 22:30-da. Onlar bəlkə də sonuncu dəfə bir araya gəldilər. Sən fikirləşsən nəyə görə oldu bu? Sən hər dəfə mənim özümdən çıxırsan. Mən səni Surxay üzr istəməsə ayrılacaqlar. Gedirsənsə, denə mən gedirəm. Heç kim Emilyanı başa düşmür. O da diğerleri kim olabilir? Sınıfta mı olsunsun? Kışkırırsın. Emilyan kalıcı işten sevdiniz. Ben yaptıran oldum. Elgün'den ayrılmak onu çok sarsıttı. Yarın adada kan töküldü. Bütün bunlar akşam 21:15'te. Ayırbede. Gözəl gənclik illərimdə mən bir çox filmlər itirdim. İtirdim. Bir çox filmlər. Nəinki bizim Azərbaycan film kinostudiyasında mən Özbək film, Tacik film, Mamos film itirdim. Hətta Əjdər İbrahimov Moskvada film çəkirdi. Baş qəhrəman qadın surətini sınaqsız məni təsdiqləmişdi və teatra telegram vurmuşdular. Mos filmin adından ki, mən gəlim ora. Və təsəvvür eləyin ki, orada elə o məqam yarandı ki, partkomla teatr müdiriyyəti telegramı gizlətdilər. Telegramı gizlətdilər və burada artıq belə bir məqam, yəni mən 2 ildən sonra bildim bu məsələni. 2 ildən sonra artıq gəlmişdim, deməli, biz Beynəlxalq Kino Festivalındaydı Moskvada. Böyük bir ziyafət verilirdi Kreml Sarayında, Georgiev salonunda. Və orada gördüm, Əjdər müəllim gəlir. O da böyük, bizim bir böyük sənətkarımız idi. Yəni, onun gözəl filmləri var bugün. Gördüm, o yan keçir və salam vermir nəsə mənə. Sözündürü, biraz şaşırdım mən. Şaşırdım və sual verəndə ki, belə məndə də bahardan o yarandı, bilmirəm, çünki yoldaşım yanımda idi. Yaxınlaşım, Əjdər müəllim, mən sizinlə salamlaşıram, niyə salamımı almırsın? Deyir, heç mən sənlə salamlaşmaq istəmirəm. Sən o dərəcədə böyüdün ki, mən səni Mos filmdə təsdiq elədim. Sən heç belə cavab verməyi lazım bilmədin buna. Dedim, heç xəbərimiz deyil. Hara, nətər, bilirsiniz, adam şok olar. Əlbəttə ki. Adam şok olar. Aktrisası bilirsiniz ki, bizim sənətimiz, yəni filmlərə çəkilmək, əlbəttə, teatr tamaşalarında çıxış eləmək və burada səni əgər bunlar bəyənibsə, dəstəkləyibsə, təsdiqləyibsə,
Nətər ola bilər ki, sən... Sənə xəbər verməsin. Dedim, Əjdər mənim, siz inanırsınız bu məsələyə ki, mən sizin teleqramı aldım və bura uçmadım, tamaşaları atıb gəlmədim. Tərkən mən belə şey eləmərəm. Yəni, mən icazə alacaqdım. Dublör ola bilərdi, yəni ki, bir şərək şey... Məndə, bilirsiniz, mənim ifama dublörları, bilirsiniz, niyə? Tamaşaçılar qəbul eləmir. Olub, bir-iki tamaşamda olub dublörlar, onları demək olar ki, belə qışqırıqla, təpik döyüntülüsü ilə istər, bu Naxçıvanda olub, bu Gəncədə olub, bu Bakıda olub. Və o aktrisalar heç də pis aktrisalar deyil. Sadəcə qəbul edənlər. İnanın, onlar yəni heç istəmir. Çünki mənim adıma gəlirdilər. Mən sizə Təhminə Zaurdan danışıram, mən sizə Billur Sarayda tamaşasından danışıram, nişanlı qızdan danışıram. İstəmirdilər. Davam edəcək Amaliyyə xanım, amma bir müsahibəmiz də var. İstəyərdim ki, bir izləyək, monitora baxaq. Buyurun. Amaliyyə xanım Azərbaycan aktrisaları arasında rəhmətlik Mərziyə Davudova, Sona Hacıyeva, Hökümə Qurbanova, Baras Şəkinskaya qədər görkəmli, istedadlı, həddən artıq emosional, həddən artıq məsuliyyətli bir aktrisadır. Mən bu aktrisanı 60-cı illərdən, hələ 50 il bundan qabaq İlyas Əfəndiyevin tamaşasında onu da bilmirəm də gördüyüm rolları, onun başqa tamaşalarda oynadığı rollara baxdıqca həddən artıq belə həm həyəcanlanırdım, həm sevinirdim, həm də heyran olurdum. Mən 73-cü ildə Qəribə Oğlan, elə İlyas müəllimin əsəridir. Əsərini tamaşaya qoyanda dedim, İlyas müəllim, sizin rolları bölmək barəsində bir qeydiniz yoxdur ki. Dedi, bu rolu verirsən Amaliyyə, qalanı kimə verirsən ver. Yəni, demək istəyirəm ki, böyük sənətkardır İlyas Əfəndiyev. Amaliyyə xanımın böyük sənətkarlığını bilirdi. Mən bu sənətkara, teatra əvəzsiz xidmətinə görə həməşə belə ürəyimdə minnətdarlıqla təşəkkür eləmişəm. Həməşə, çünki bu adam teatrı yaşadanlardandır. Çox sağ olsun. Əkşi müəllim çox gözəl bizim istedadlı rejissorlarımızdandır və onun tamaşalarında istər Qəribə Oğlan İlyas Əfəndiyevin musical, ilk dəfə Azərbaycan səhnəsində musical tamaşa yaradan kişi müəllim oldu. O tamaşada Billur Sarayda tamaşasındakı 1000 dənə anşlaqdan yəni getdi tamaşa çox. O da İlyas Əfəndiyevin idi və özü qeyd elədiyi kimi mən o xoşbaxt sənətkarlardanam ki, bəli, İlyas Əfəndiyev ilk böyük uğurdan sonra sən həmişə mənimləsən pyesinin uğurundan sonra hər teatra gətirdiyi yeni piyesində baş qəhrəman surətini məni görürdü və təkidlə tələb eləyirdi. Yəni, mənim xoşbaxlığım onda idi ki, mən yox... Əsərlər sizə görür. Məni istəyirdilər əsərlərdə. Mən onların mübarizəsini aparmırdım. O qədər mən məşğul oldum repertuarda. Yəni, həftənin 7 gününün 8 tamaşasını oynuyordum mən. Çünki bazar günləri səhər-axşam tamaşası vardı. Və repertuarda mən çox böyük bir, deyək ki, zəngin bir yer tuturdum. Çünki, təsəvvür edin, Medea səhər nişanlı qız. Təhminə Zaur gecə döyülən qapılar ki, orada Mehri ana 70 yaşında qarı, amma şıltaq qız oynayırdım, Zina 13 yaşından ta 45-50 yaşına qədər onun yaşam dövrü vardı səhnədə. Yəni, mən sevirdim belə çox belə mürəkkəb obrazları və onlar da üzərində çalışanda böyük bir mənəvi zövq alırdım. Və bu baxımdan heç yoruldum deməyə, xəyalımdan keçməzdi, çünki mən yorulmurdum. Və bu baxımdan mən xoşbaxt sənətkarım, çünki mənə ehtiyac var idi. Mənə ehtiyac. Heç kəs kinostudiyada əcnəbi filmləri dublyaj eləyə bilməyəndə, Azərbaycan dilinə çevirə bilməyəndə, onlar məni çağırırdılar. Çünki dəqiq o artikulyasiyonu deyir, o danışığına, o dodaq qapanmasına, sonra o tez danışıq və təmiz səlis danışığa, yəni onlar məni təsdiqləyirdilər, çünki başqalarını
gətirirdilər ki, tanışlar vardı, hamısı istəyirdi ki, kimsə çörək qazansın, kiməsə yəni qonorar yazılsın. Amma heç kəs onu etməyəndə məni dəvət edirdilər. Çünki artıq bilirdilər ki, gərək onda filmi dublaj eləməsinlər. O cümlədən də teatr tamaşalarında. Məlik Dadaşov bizim çox görkəmli sənətkarımız, rejissoru idi həmin nişanlı qız tamaşasının. Mənə dedi ki, gəl sənə, mən baş rol, bənövşə rolunu tapışırım. Çünki qəhrəmandır, yəni birinci yazılır. Mən dedim, qoy əsəri oxuyum. Oxudum, dedim, mən istəmirəm. Niyə istəmirsən? Mən istəyirəm sən oynayasın. Dedim, oynayacağım sizi. Tamaşada məşğul olacağım. Onu istəmirəm. Niyə? Dedim, siz mənə Zərifəni verin. Abi, bu ikinci dərəcəli obrazda nə bilim. Dedim, yox. O baş roldu. O baş roldu. Nə təri dedim, onu mənə icazə verin. Mən eləyəcəm. Mən onu eləyim. Və sonra ona rəqs yazdırdıq, mahnı yazdırdıq. Onu, və doğrudan o oldu baş rol. Onun danışıq çalarını tapdı. Oldu baş qəhrəman. Baş qəhrəman. Olsun. Və hamı, yəni bütün rollar qalır bir tərəfi görürsünüz, Zərifə. Mən başa düşürəm tamaşaçılarımızı, hörmətli tamaşaçılar əylənməyi də sevir, komediyanı da xoşlayırlar. Amma mənim yaradıcılığımda 200 qadın surətlərinin cəmi 5 komik surəti var. Qalanı hamısı faciədir, hamısı dram, hamısı daxili sarsıntılar, qadın həyatının təlatumlu həyəcanları, onun keçdiyi, deyək ki, haqlı və haqsız yolları, nakam məhəbbət, qarşılıqlı məhəbbət, satqınlı məhəbbət. Yəni, bunlar hamısı mənim İfamda bu illər ərzində ayrı-ayrı qadın surətlərində olub. Bəli. Amaliyyə xanım, bax, qeydiniz 200-ə yaxın qadın obrazı. Bax, əlbəttə ki, bunlar hamısı sizin üçün doğmadı. Amma bunların arasında yəqin ki, özəl yeri olan obrazlar var, elə deyirmi? Bax, necə deyim? Rüntuq xanım, siz özünüz də aktrisansınız. Mən inanmıram ki, siz də sizə bir sual verilsin, ayıra bilsin. Yəni, heç cürə, onun böyük-kiçik ola bilər, daha uğurlu, uğursuz ola bilər, daha qəbul olunub-olunmaması ola bilər tamaşaçı tərəfindən. Mənim üçün, mən eyni zəhmət ona sərf edirəm. Mən sevmədiyim rolda çıxış eləməmişəm. Mən bəyənmədiyim rola baş qoşmamışam. Yəni, elə də olmayıb ki, mənə deyim ki, heç bəyənmədiyim bir rol tapşırılsın. Bir roldan mən imtina elədim, o da ki, İfigeniya faciəsi idi. Elə olmuşdu ki, mənim ilk evladım təzə dünyaya gəlmişdi və aysız, günsüz, yəni 6 aylıq Hamlet premierasında, demək olar ki, mən premieradan sonra doğum evində artıq səhərə yaxın qızım dünyaya göz premieradan açdı. Premieradan sonra? Bəli. Üçüncü premieranı məcbur oldular, başqa demək, ifaçı saldılar. O ki, biletlər satılmışdı, başqa cür mümkün deyildi. İfigeniyada öz evladının ahını edir. Başlayır, vay, yəni bu ağlaşma. Mən bir oxunuşda oldum, gəldim, mən ki, ürəyimdən keçirdirəm bütün obrazları. Mən ifa elədiyim surətlər mənim ürəyimdən keçməsə, beynimə batmaz. Mən beyindən işləsəm, ürəyi onda heç istəmirəm mən. Mən birinci ürəyi işlədirəm. Və bu baxımdan mən gördüm ki, yox, mən ürəyim dayanır mənim. Mən onu bacarmıram. Və çox xahiş elədim. Və mənim yeganə imtina elədiyiniz rol idi. Amaliyyə xanım davam eləyəcək, amma bir müsahibəmiz də var. Gəlin, bax, görə sizin haqqınızda kim fikir bildirir? Buyurun. Amaliyyə xanım deyəndə mənim ilk növbədə böyük aktrisa, surətən gözəl aktrisa, gözəl ana, gözəl insan, mərd insan və bütün bu keyfiyyətlər bir insanın, Amaliyyə Pənahovanın demək şəxsiyyətində birləşib. Bizim ilk demək tərəfi müqabil kimi ilk tamaşamız oldu 1982-83-cü il sezonunda. Böyük dramaturgumuz İlyas Əfəndiyevin Büllur Sarayda tamaşasında. O tamaşa 300 anşlaq verdi. O tamaşaya bilet tapmaq mümkün deyildi. Amaliyyə xanımın işgüzarlığı hamıya məlumdur. Hamı bilirdi ki, Amaliyyə xanım sənətində necə ciddi, necə punktual, necə dəqiq insandır. Amma mən bir daha onun bu xasiyyətinə
valeh oldum. Demək, biz ucqar kəndlərə gedəndə də, o stasionarda, Bakının özündə, o səhnədə hansı paltarı geyinirdisə, istər orada şərait olsun, olmasın, Amalia xanım çalışırdı ki, demək, onun kostümeri onun üçün şərait yaratsın ki, o həmin səhnələrdə o paltarını şəraitsizlikdə belə geyinirdi. Yəni, o aktor sənətində söz var, yola verək, tamaşa getsin. O söhbət Amalia xanım üçün yox idi. Və bütün bu keyfiyyətlər Amalia xanımı bir nümunəvi, bir örnək aktrisaya çevirmişdi. Sözün düzü gör-götür dünyasıdır. Mən Amalia xanımdan sonra gələn nəsiləm. Və mən Amalia xanımdan təbii ki, çox şeylər öyrənmişəm. Mən ondan sənətə məhəbbət öyrənmişəm, həmin dəqiqliyi, punktuallığı öyrənmişəm, 100% özvi sənətə həsr eləməyi öyrənmişəm. Mən ona ürəyi necə istəyirsə, bax, o cür həyat arzu eləyirəm. Arzu eləyirəm ki, həmişə xoşbəxt olsun ailəsi ilə, oğlu ilə, qızı ilə, nəvələri ilə və həmişə zirvələrdə olsun. Çox sağ olsun Bəsti xanım. Həqiqətən də mənim xatırımdadır Bəsti xanımın ilk gəlişi teatrımıza və Bilur Sarayı çox böyük uğur qazanmışdı. Əfsaniyə çevrilmişdi bu tamaşa və o gözəl də obraz yaratmışdı orada Bəsti xanım. Sonra biz onunla Nişanlı Qızla da yəni şey Xiyabani əsərində də tərəf müqabil olduq. Və sağ olsunlar həmkarlarım ki, mənim haqqımda gözəl sözlər söyləyirlər. Amalia xanım, Bakı Bələdiyyə Teatrının yaranmağı haqqını, yaranmasının haqqını danışmaq istəyərdim. Bax, hansı zərurətdən doğdu bax, bu teatr yaratmaq? Nə gözəl sual verirsiniz. Yəni, bu il Bakı Bələdiyyə Teatrının 25 yaşı tamamdır. 25 ildir mən həmin teatra, yəni onu yaratdım, rəhbərlik eləyirəm. Və bu 25 ildə teatr... Demək olar ki, dünyanın yarısını qastrollarda olduq, tamaşalarımızla, ayrı-ayrı beynəlxalq teatr festivallarında və öz respublikamızda. Teatrı mən 90-cı illərin əvvəllərində yaratmaq fikrinə gəldim. Çünki bilirsiniz, özünüzdəki aktyor asılıqlı sənətdir. Yəni, o həmişə kimdən də asılıdır. Rejissorun sultaqlığından, dramaturgun yazısından, rol bölgüsündən, xoşuna gəldin, gəlmədin, kimsə ədavət apardı. Yəni, bu asılı sənətdir. İndi mənim ulduzum belə getdi. Sağ olun ki, ehtiyacım olmadı. Yəni, məni kənara araşdıra bilmədilər. Amma o qədər istedadlar kənarda qaldı. O qədər istedadlar açılmadı. Bax, bu ədavətlərə görə. Və 90-cı illərin əvvəllərində 20 yanvar faciəsini yaşadıq biz. 20 yanvar faciəsindən sonra artıq qarşı durma yarandı Respublikada. Qardaş qardaşın üstünə gəlmək dərəcəsinə 20% torpaqlarımız əldən gedirdi, bir-bir başladı getməyə. Mənim çox böyük ehtiyacım var idi sözümü deməyə cəbhə bölgələrində. Yəni, mən hiss eləyirdim və mən bilirdim ki, cəmaat inanır mənə. İndi mən xalq böyük məfhumdur, mən xalq demirəm. Amma cəmaatın bir qismi sözə ehtiyacı var və mən deyən sözə inanırlar bunlar. Ona görə mən azadlıq meydanında oldum daima. Mən oğlum getdi, yoldaşım, mən getdim, dalınca yoldaşım gəldi, qızım. Yəni biz ailəliklə o tankların arasındaydık 20 yanvardan sonra. Biz orada idik və elə oldu ki, teatrımız İlk Qaranquş olaraq Bakı Milli Dram Teatrı Türkiyə ilk Qaranquş olaraq qastrola gəldi. Hətta yüngülvari yemək belə diareyə səbəb ola bilər. Bağırsaqlarınız qəza rejimində işləyir. İmodium qəbul edin. O bağırsaqları tez sakitləşdirərək normaya salır və siz həmişəki ritmdə yaşayırsınız. İmodium diareyə qarşı cəld və ehtiyatla mübarizə aparır. Necə istədi? Sandora Fruits. Xalis saf su. Təbii limon şirəsi. Sitrus meyvələrinin ləti. Yeni Sandora Fruits. Hiss et, meyvələr təravətləndirir. Müzik
sahib olduğu ən böyük neymət, onun sağlamlığı, canı və sağlamlığında olan problemlərdən danışacağıq. Bütün veriliş boyunca müxtəlif suallarımız olacaq, peşəkar mütəxəssislərimiz olacaq. Bakteriyalar ağızda 12 saatdan bir çoxalır. Onlardan qurtulmaq üçün dişləri tez-tez yumaq bəsdirmi? Bəs diş toşları niyə yaranır? Ağızdan qoxu gələrsə, bunun səbəbi nədir? Diş ətinin qanaması bizə nə deyir? Dişlərin həssaslığı niyə artır? Bu zaman hansı qidalanma qaydaları vacibdir? Saat 2-dən 4-ün yarısına qədər. ARB-də yaşamaq gözəldirin vaxtıdır. Sultan 4 uşaqlı dul qadındı. Hidayi, hələ yeməyini bitirməmsən? Biraz cəld olun, işə gecikdim. Məhəllənin yaraşıqlı gənci Kamal isə deyəsən həqiqətən aşıq olub. Arxamca gəlmə dedim. Gəlmə demək asandır. Sənin bu sözünü mən eşidərəm, ancaq ürəyim eşitmir. Bəs görəsən bu iki insanı necə bir tali gözləyir? Qardaş, sənin sağ olsun. Bir qadına görə kefini pozma. Yoxsa dediyin başına gəldi. Deyəsən. Sultan, bu axşam saat 19:30-da. Elin gözündə bu dəfə. Övladları atasını yalan danışmaqda günahlandırdı. Bütün danışıqları o da yalandır. Siz mənim evimi 2007-ci ilin əvvəlindən tərk etmişsiniz. Mən səndən 2007-ni sentyabrına kimi yaşamışam və görmüşəm sənin kim olduğunu. Sabir bəy, demək bizdən gizlədi bu sözləri, bu söhbətləri. Mən çox şok oldum. Sabir müəllim bugün ailənin üzərində kontrolunu itirib. Sığınacağa yerləşmək istəyən daha bir ata. 7-8 nəfər otaqlıyıq. Mən bir imkan olsa bir sığınacaq tədadlı məsələ. Gözəl səsi ilə hər kəsi heyran qoyan Elmira xanımın gətirməyən talihi. I am how much very old, I am more younger than 1000 youngest. Bütün bunlar elin gözündə. Kids World mağazalar şəbəkəsinin sponsorluğu ilə elin gözü təqdim edir. Əgər o sizə zəng etmirsə... Əminəm, yox, sadəcə sənin nömrəni itirib. Əgər o sizinlə evlənmirsə... Hə, yox, mən belə hesab eləmirəm. Doğrudan? Hə. Və sizinlə qalmırsa, ola bilsin, siz hələ onun qəlbinə girməmişsiniz. Mən sadəcə hesab eləyirəm ki, əgər mənlə evlənməyə hazırlaşmırsansa, belə sevimli olmaq lazım deyil. Hollywood ulduzlarının iştirakı ilə söz vermək hələ evlənmək deyil. Bu gecə saat 1-in yarısı. Ankara, İstanbulda çıxış elədi. Mən iki tamaşada vardım. İlyas Əfəndiyevin Sevgililərin Cəhənnəmində bir sualı. Bir də ki, bizim qəribə taliyimiz. Bu iki tamaşada başrollar idi. Çıxış elədim orada mən. Bizi İstanbulda bələdiyyə teatrların böyüyü Gəncəy xanım 8 bələdiyyə teatrlara rəhbərlik eləyirdi. Biz həmin binalarda tamaşanı göstərirdik. Və Gəncəy xanım o teatr və bələdiyyə sözünü ilk dəfə orada eşitdik biz. Çünki o vaxtaca bələdiyyə və respublika heç bilmirdi bələdiyyə nə olan şeydir. Bələdiyyə teatrları, bəli. Təsəvvür eləyin ki, ondan sonra qayıtdıq Bakıya. Elə oldu ki, Ulu Öndərimizin ad günü ərəfəsində 91 idi məncə, ya 92-nin əvvəlləri və belə Naxçıvana yalan tamaşası ilə gəldik. Gəldik. Artıq elə zamanə gəlmişdi ki, söhbətlər gedirdi ki, Milli Akademiyamız bağlansın, konservatoriya qapansın, opera, balet, teatr, yəni teatr bir-bir. Bizim teatrımız artıq təmir adı ilə bağlanmaq dərəcəsində artıq bağlanırdı əməlli başdı. Biz bu tamaşanı göstərəndə o öncəlik həmişəki kimi yığdı, söhbət olur. Sonra elə oldu ki, onunla, yəni, tətət söhbətimdə yoldaşım da gəlmişdi, onda Fətah müəllim də orada idi. Yəni, söhbət eləyəndə mən qayıtı ki, teatrlarda vəziyyət edirdim, mən gilə elədim. Dedim ki, mən çox sözümü demək istəyirəm, alınmır, nəsə, bax, bağlanmaq, sən niyə heyecanlanırsın? Gəl teatr yarat. Yarat teatr.
Nə lazımdır desə, dedim ki, kim satmayan qulağa səcaq gedərəliyik. Cəmal Çörək hayında mən bir iki dəfə belə müraciət elədim. Mən özəl teatr yarada bilmərəm, çünki ona vəsait gərəkdir. Cəmaata vacib vermək lazımdır, pis zamanədir. Yox, əgər dövlət teatrını mənə heç yaxına qoymurlar. Mən 2-3 yerə getmişdim. Sən heç narahat olma, sən istəyirsən, bacararsan özə, belə qatı. Sən bacararsan, gördüm, zəng eləyir. Sən deməli, o vaxt icra başçısı Rauf Gülməmmədov idi, icra başçı Bakı icra hakimiyyətində. Ona telefon açdı ki, bax, yanıma amalə gələcək, tanıyırsan da, görünür o da nəsə edir, həvlap yaxşı. Gör, nədir, onu həll eləməyə çalış. Həll elə onu, həll elə. Və 10 günün ərzində Bakı Bələdiyyə Teatrının sərəncamı verildi. Məni bədii rəhbər direktor təyin elədilər. Şəhriyar adına Mədəniyyət Mərkəzində, Mədəniyyət Klubunda bizi yerləşdirdilər. 15 il orada sərasər biz tamaşalar göstərdik. Və Ulu Öndərimizin ikinci qayıdışından sonra o teatra böyük bir dəstək verdi. Birinci, 5 illiyimizdə teatrın malacibini 50% artırdı. 5 aparıcı teatrlar sırasına saldı. Akademik Milli Dram Teatrı, Opera Balet Teatrı, Ruz Dram Teatrı, Kukla Teatrı, Gənc Tamaşaçılar Teatrı, Bələdiyyə Teatrı, bir də Simfonik Orkestr, Devlet Simfonik Orkestr. Bu 7 teatr, yəni kolleksivin sırasında Bələdiyyə Teatrı oldu. Biz 50% müvacibimizin artımını aldıq. Teatrımızın 10 illiyində, ümumiyyətlə teatr tarixində bir inqilab oldu. Və Ulu Öndərimiz 23 nəfər teatrda çalışan sənətkarlarımıza yüksək fəxri adlar təltif elədi. Muxtar Afşarova şöhrət ordeni, xalq artisti yüksək adı bəxş etdi. Bilirsiniz, yəni gördü ki, bu sənətkarlar layiqdirlər buna, layiqdirlər və gecikib bunların adları və beləliklə gənc teatra çox böyük bir dəstək durdu. İnandırıram sizi ki, ondan sonra necə ruhlandı teatr? 15 illiyimizdə bizim teatr haqqında bizim akademikimiz, çox teatrşünas, tənqidçi alimimiz İnqilab Kərimov iri bir kitab yazdı. 15 ilə əhatə eləyən yaradıcılığımızda, o da artıq 25-ə yaxın tamaşalar idi. Bütün o yaradıcılıqlar, orada çıxış eləyən gənclər haqqında, gözəl sənətkarlar haqqında, yəni 90-cı ilin əvvəlləndəki o qocaman sənətkarları pensiyaya, yəni təqaüdə göndərdilər. Mən onları yığdım öz başıma, teatrıma, çünki teatrın gənclərinin ehtiyacı var idi sənətkarlara. Sənətkarlardan baxıb, necə görürsünüz, Bəsli xanım, nə deyir, görüb götürmək söhbəti var. Yaxşı, tək əldən də səs çıxmır, nə qədər mənə baxsın, mənimlə yanaşı Sofiya Bəsirzadə, Muxtar Afşarov, Məhlikə Sadıxova, Firudin Mehdiyev, Mirvari Novruzova və ilaxır, bunlar hamısı korifey sənətkarlar idi ki, gəncliyə örnək olan sənətkarlar idi. Və bunu Ulu Öndər bildi və teatrın yaranmaq zərurəti cəhpə bölgələrinə, xidmətə ondan yarandı. Və artıq mən sərbəst idim. Mən istəyərdim Bakıda qalırdım, istəyərdim cəhpə bölgələrində və artıq əgər 10 noyabr 1992-ci ildə teatrın sərəncamı verildi, məni bədii rəhbər direktor təyin elədilər. Dekabrın 26-27-si Medeya faciəsi ilə 4 nəfər idi cəmi, hələ truppanı yığmamışdım. Medeya faciəsini oynadıq və ilk pərdəmiz açıldı. Artıq biz yanvar 93-cü ildə Qazaq bölgəsində idik. Qarlı çoğunlu gündə ki, orada döyüşlər gedirdi, biz Qazaqda çıxış elədik. Sonra Tomris tamaşası ilə, Vətənə gidilər gərəkdir tamaşası ilə, Füzuli bölgəsindən Tərtər, nə bilim, Kəlbəkər bu tərəfdən, yəni harada döyüşlər gedirdisə, biz oradaydıq və bir nəfər kimi hamımız avtobusa doluşurduq, qocaman sənətkarlardı, 80-dən axlamışdı yaşları bunların. Biz gəlirdik, hətta qan verirdik. Biz hospitalda, Sarıcalı hospitalında qan verdik. Yəni, teatrın yaranması belə oldu. Görün, sonra nə xidmətləri var teatrda orada. Bəli, beynəlxalq teatr festivallarında qalib olduq. Əli və Nino tamaşası ilk dəfə Azərbaycan teatrının tarixində Çekov festivalının iştirakçısı oldu. Sonra biz olduq Xerson festivalında
həmçinin Türkiyəni qarış-qarış gəzdik. İranda ay yarım qasr olduq. Tiflis qastrolları, Gürcüstan qastrolları, Bolnis, Qardabani bizim azərbaycanlılar məskunlaşan yerlərdə, Tiflisin özündə Nadir Şah, Dəli Domrul. Hal olsun, yəni, 4 tamaşa ilə getmişdik və göstərdik. Bir həftə ərzində orada biz onu göstərdik. Davam eləyəcək, amma bir müsahibəmiz də var. İstəyirəm, bir onu da izləyək. Ondan sonra davam eləyəcək. Buyurun. Amalia xanımla mən 1979-cu ildə tanış oldum, yəni Babək filminin çəkilişində. Buğdayın seçilməsini o şəkilləri gətiriblər Rasim Balayeva və Amalia Pənahovaya. Bir neçə namizədin şəklini və onlar ikisi də mənim şəklimi göstərib ki, bu bizim oğlumuza daha yaxındır. Mənim üçün, üçüncü kurs tələbəsi üçün Amalia xanım kimi, Rasim Balayev kimi aktyorlarla işləmək bu böyük bir şey idi. Amalia xanım teatra rəhbərliyi eləməklə bir şey də uduzur, çünki biz onu səhnədə görmürük. Və elə, mən də, eləcə də digər tamaşaçılar həmişə onu romantik teatrın bir, necə deyərlər, qabaqçıl aktyoru kimi tanımışıq. Bütün dövlət dram teatrında bütün romantik rolların qəhrəmanı Amalia xanım idi. Onun kimi aktyorlar bir kasta var, artıq bir zirvə var, oradadırlar. Və o zirvə mənə elə gəlir ki, bugün mənim hissiyatıma görə mənə elə gəlir ki, bir daha olmayacaq. Onlarla gedəcək. Çox təəssüf ki, və o zirviyə çatmaq çox çətin məsələdir. Bilmirəm, onu aktor özü yetişdirir, zəmanə yetişdirir. Hər halda onlar oradadırlar. Bilirsiniz, qədimdə odun yerdə təzə yaranan vaxtı od tez-tez sönürmüş və onu qəbilədə ən etibarlı insana tapşırmışlar ki, gecə-gündüz odun qoymasın sönməyə. Bax, bu aktyorlar, eləcə də Amalia xanım, həmin o insanlardır ki, bizim Azərbaycanımızda sənəti ölməməyə, yaşamağa onlara tapşırıblar. Onlardan sonra kim olacaq, mən bilmirəm. Yəni, onlar artıq o zirvədədirlər. Bəli, təşəkkür edirəm. Məhəmməd Doğrunadır, buğday rolunda çıxış elədi və çox gözəl aktyorluğu nümayiş etdirdi Babək filmində. Babək filmində. Babəkin oğlu, yəni tamaşaçılarımızın bir hatırlasın. Babək filmində, yəni Babəkin və Zərnisənin oğlu. Və bax, həmin mən dediyim məsələdir ki, biz istedadları görürsünüz, belə boş buraxdıq. Və Məhəmməd çox gözəl həmi filmlərə çəkilə bilərdi, həmi teatr aktyoru ola bilərdi, amma uzun müddətə vətəni atdı, getdi başqa bir məmləkətə, orada çalışdı, yaşadı. Küstürmək olmaz istedadları. İstedadınız doğrudur. Olmaz. Allah nəvələrinizi qorusun, balalarınızı qorusun. Yolunuzu davam elətdirən olmadı evladlarınızdan. Heç... Bilirsiniz, mən yəni istedadlı idi. Mənim iki evladım oldu, qızım oldu, sonra oğlum oldu, yaş yarım fərqləri oldu və onların o istedadından, o artisti maharətindən uşaqlıqda mən çox həyəcanlanırdım. Bir də görürsən ki, oğlum tarab yıxılırdı, qızım dayanırdı üstündə. Bunlar bir oyun oynayır. Yurda mənim ürəyim gedirdi ki, bunlara nə oldu? Bunlar belə məndən zarafatlaşırdılar. Yəni, mən onlara şirinlikdirsə idim, onlara yəni, dəstək dursa idim, onlar ola bilsin, onlardı. Amma qızımı 8 yaşında Tofiq İsmailov bizim çox görkəmli kino rejissorumuz, uşaq filmlərinin mahir deməli rejissoru çəkmək istədi. Mən mahnı bəstələyirəm həmin filmə. Sonra Moskvadan balaca qız gətirdilər, o çəkildi. Mənim qızım keçdi, onu çəkmək istəyirdi. Bu gəldi evə, dedi, sən niyə bir şey anlamırsan, mama? Sən bu sənəti sevirsən, deyirəm, sevirəm, həyatımdan çox sevirəm. Mən sevmirəm. Bu məni şoka saldı. Dedim, sən nə danışırsan, mən sən yaşında... Arzuluyurdu onu. Bilirsən nə idi, məni filmə çəksəydilər, məndən xoşbaxt insan olmazdı. Dedi, yox. Oğlum da diplomasiyanı seçdi. Orada da aktyorluq məharəti gərək, çünki öz hisslərini, duyğuları gərək bildirməyəsən, düşmanla da üz-üzə gəlirsən, dostla da üz-üzə gəlirsən, səni həyəcanlandırıb özündən çıxarda bilər, sən bacarasan özü idarə etməyə, bunlar onun hayına gəlir. Bu artıq yenilərdə oturan bir
məsələdir. Böyük nəvəmi biz hazırladı, getdi, beynəlxalq deməli iqtisadiyyatı bitirdi, diplomu alan günü gətirdi, qoydu stolun üstünə, Nərgiz balam. Qayıtdı, dedi, razı qaldınız məndən, özü də oxudu əla hamısını. Dedi, hə, indi gedirsən hər hansı bir bankda, başqa bir xaricdə, beynəlxalqda gedib çalışa bilərsən. Dedi, indi məni bağışlayarsınız, bu sizindir. Aha. Mən fotoyla məşğul olacaq. Mən deyir... Yenə də yaradıcı. Bədii fotoqraf. Və getdi Afrikaya. Keptaunda bu saat bədii fotoqrafiya ilə məşğuldur. Sərgiyə hazırlaşır bu saat. Louvre-da sərgisi olmalıdır. Dedim, sən gəl Bakıda da elə də. Bunu deyir, qoy oradan keçim, sonra gələrəm bura. Dedim, yox, əvvəl vətən, sonra başqa yer. İndi inşallah hazırlıq gedir onda. Ortancıl nəvəm, oğlum ki, bu diplomatiya ilə məşğul oldu, onun çox erkən bir yaşlarında, 5 yaşından xaricə getdi bu. Bu, Vaşinqtonda oldu, oğlum orada səfirlikdə çalışırdı. Çox gözəl orada məktəb keçdi oğlum, Hafiz müəllimin məktəbini, diplomatiya məktəbini keçdi. Çox mənimsədi onu ki, cənab prezidentimiz onu Meksikaya səfir göndərdi. Meksikada da səfirlik yox idi, o Meksikanın səfirliyini yarattı, o da yarattı, orada bir neçə il səfir oldu, artıq Bakıdadır, yəni, bizim Xarici İşlər Nazirliyində məhsul vəzifədə çalışır. Onun oğlu oranı böyüdü. Deməli, uşaq gəldi Vaşinqtona, Vaşinqtondan Meksikaya. 3-4 dil bilir, indi İngiltərədə ali təhsilini davam etdirir. O da hüquqşünas olacaq, inşallah. İnşallah. Bu bir tərəf, onun da aktorluğu çox gözəldir. Danışanda valih olur adam, onun rəvayətlərinə danışılır. Yəni, bunlar hamısı görünür genlə. Ortancıl oğlu, deməli, nəvəm, qızımın oğlu, deməli, bu. Bununla mən bacarmıram. Bacarmırsınız. Bununla bacarmıram. Çünki bu, hələ məktəbdə oxuya-oxuya başladı ki, bəs... Kinoya çəkilmək istəyirəm, bəs bu başladı alətlərdə çalmağa, gəx meyxana dedi, gəx maxını oxudu, gəx şeir söylədi, gəx rəqs elədi, gözəl onun plastikası var. Axırda dayandım bir ay Allah, mən neyim bu, teatra dedim, yox, sən alim təhsilini al, oxu gidən, bir sənət sahibi ol, sənin xobbin olsun, teatr, kino, gördüm, yox, bacarmıram. Mən Parniz Baku KVN teatrına deməli getdi, müsabiqədən keçdi və artıq 3 ildir orada çıxışlar eləyir. Yəni Amalia xanım, davam eləyəcəyik. Mən belə anladım ki, Aydını siz bu yoldan çəkindirə bilmədiniz. Aydını yox. Mən yenə də deyirəm, Aydın getsin ali məktəbdə. Bitirsin. Bir dənə özünə yaxşı bir sənət əldə eləsin. Sonra vəsaiti olar, özü-özünü çəkər, necə indi eləyirlər, vəsaiti olar, nə bilim, kimisə çəkər, vəsaiti olar, avadanlıq alar, öz studiyasını yaradar, niyə də yox? Avropa standartlarına uyğun dünyada yeganə olan müalicəvi Naftalan nefti və unikal müalicəvi Naftalan günəşi 100 illik tarixi olan Kroş şəhəri Naftalanda yerləşən sehirli Naftalan müalicə mərkəzi 350-400 nəfərə kimi pasiyentlərə 1 və 2 nəfərli gələcədə lüks otaqlar təklif edir. Bütün otaqlar televizor, soyuducu, sanitar qovşaq və internetlə təmin olunub. Müalicə mərkəzində eko, ultrasəs müayinə, laboratoriya, fizioterapiya, müalicə diagnostik otaqları fəaliyyət göstərir. Sehirli Naftalanda Naftalan vannası, masaj, parafin, hidrokolon terapiya, ozon terapiya, traksiya, limfandrenaj, serogen və başqa müalicələr tədbiq olunur. Ünvan Naftalan şəhəri İmadəddin Nəsimi küçəsi 5. Sizdən əyimma işçi olmayıcıydı. Olmayacaksınız da. Acayip. Ben babamdan neyle tanışmıydı? O burada kentte prokuror şoförü olurdu. Biz öyle bir şey edemeli yok ki ha. Bizim kalan bakımlı olsun da baktaş edemeli yok. Acayip. Bana kaçtı. Baba gider bile baksın. Özür dilerim. Patlatmak lazımdı. Evet.
Xanım, xanım, təmiz, doymuşam, o beyni quruyum, gəl. Geri zəkalı, patlaq dərdir ya. Elin gözündə bu dəfə. Övladları atasını yalan danışmaqda günahlandırdı. Bütün danışıqları o da yalandır. Sizin mənim 2007-ci ilin əvvəlindən tərk etmişsiniz. Mən səndən 2007-ni sentyabrın kimi yaşamışam və görmüşəm sənin kim olduğunu. Sabir bəy, demək bizdən gizlədib bu sözləri, bu söhbətləri. Mən çox şok oldum. Sabir müəllim bugün ailənin üzərində kontrolünü itirib. Sığınacağa yerləşmək istəyən daha bir adam. 7-8 nəfər bir otaqdayıq. Mən bir imkan olsa bir sığınacaqda zaddı məsələn. Gözəl səsi ilə hər kəsi heyran qoyan Elmira xanımın gətirməyən talihi. I am how much very old, I am more younger than thousand youngest. Bütün bunlar elin gözündə. Kids World mağazalar şəbəkəsinin sponsorluğu ilə elin gözü təqdim edir. Qraf Gotfroa Demon Mirai səhvini düzəltmək üçün keçmişə qayıtmaq istəyir. Aprimon və Popengur qrafı cəsarətinin bədəli ödəniləcək. Qoy şər cismimizə hakim olsun. Tanrıyan da olsun ki, onun arxasınca ayı qaçır. Frigola! Ancaq sehrbazın səhvi ucbatından o gələcəyə, Chicago'ya düşür. Sənin o hersoqunu dirildə bilərəm. Amma sən qorxmamalısan. Gəlmələr komediyası bu axşam saat 22:30-da. Onlar bəlkə də sonuncu dəfə bir araya gəldilər. Sən fikirləşdin nəyləri, nəyə görə oldu bu? Sən hər dəfə mənim özümdən çıxdın. Mən sən öz... Surxay üzr istəməsə ayrılacaqlar. Gedirsənsə, denə mən gedirəm. Heç kim Emilyanı başa düşmür. O da diğerleri kim olabilmir? Sınıfta mısınsın? Ne kışkırırsan? Emilyan kalıcı işler çevirdi. Ben yaptıran oldum. Elgün'den ayrılmak onu çok sarsıttı. Yarına da vegan töküldü. Bütün bunlar akşam 21:15'te. ARB'de. Bir sürprizimiz var sizə. Əlbəttə ki, siz bütün nəvələrinizdən danışdınız, amma çox heyf ki, onlar uzaqdadılar. Bəli, bir nəvəniz var. Sevdiniz, mən belə başa düşürəm ki, son beşikdir, hə? Bəli, hələ ki, son beşik. İnşallah, Aydını dəvət eləmək istəyirəm. Bəli, çağırmısın. Bəli, buyurun. Canım. Hoş gəlmişsiniz. Maşallah. Ya, çox yaraşılı nəvəniz var yeri gəlmişkən, Amalə xanım. Gizlin gəlmişsən, otur görək. Hoş gəlmiş, Aydın. Ay, necə sənə yaraşır, Amalə xanım? Sənə yaraşır, amma. Maşallah, çox yaraşılıdır. Maşallah, gününüz olsun. Aydın bəy, Amalə xanım danışanı yəqin ki, eşitdiniz. Eşitdim bəli. Aha, demək bu sənətə gəlmək istəyirsiniz. Bax, gəlin, biraz sizi də tanıyaq, hə? İstəyirəm gələcəkdə aksor olum. Aha. Amalə xanımın davamçısı, belə deyək. Davamçısı. Axırda yəni ailədən bir davamçı olsun. Olsun, bəli. Amma hal-hazırda təhsil alırsınız. Hal-hazırda, bəli. Tam başqa bir ixtisasda. Başqa bir, bəli. Nədir orada ixtisasınız? Hal-hazırda məktəbdə oxuyuram. Hər məktəbdə oxuyursunuz, amma ali məktəbə hazırlaşırsınız. Bəli, gələn il ali məktəbə daxil olmalıdır. Amma Ali xan, ola bilərmi ki, baxın, siz necə gizlin gedib sənəd vermişdiniz? Aydın da yəni elə bir şey eləsin. Yox, ona heç kəs mani olmur olmaz, ki. Olmaz. Mən yeganə deyirəm ki, indi bilirsiniz, o şərait var. İndi o imkan var, o vaxtı yox idi. Hə. İndi var ki, sən axı müstəqillikdir, düzdür. O bilir ki, vəsait olmayan yerdə sən heç nə eləyə bilmirsən. Onun üçün də bilik gərəkdir. Dilləri bilmək, yəni bir sənətin sahibi olmaq. İndi Amal Film Production var məndə. Ona qalsa mən deyərdim, hey, gəl bilə, rəhbərlik. Gəl ora. Amma mən istəyirəm bu özü gəlsin özü bu işə. Gəlsin. Yəni özü bütün o kalarları bilə-bilə, çətinlikləri görə-görə artıq o həmişə var. O hazırdır. Bəli. O hazırdır. Bəli. Aydın, soruşmaq istəyirəm. Amalə xanımın yəqin televiziyada seyr eləmişsən, baxmısan, tamaşalar, filmlər. Bax, Amalə xanımı
harda daha çox sevmisən? Bax, yəni bir nənən kimi yox, bir gözəl aktrisa kimi özün üçün kəşf eləmisən? Babək filmində. Hə, Babək filmi, bədii filmdə. Bədii filmdə, Babək filmi. Fəxr eləmisiz ki, nənəmdə, hə. Əlbəttə ki. Cinləri unutdun, cinləri uşaqlıqdan baxdın. Aha. Babək filmində. Qərib cinlər diyarı, aha. Babək filmi, yəni ən çox bəyəndiyim Babək filmidir. Babək filmi. Bax, nələri öyrənirsən Amaliyyə xanımla? Bax, nələri sənə öyrədir, tövsiyə eləyir? Hər şey demək olar. Necə bir, Amaliyyə xanım necə bir nənədir? Çox gözəl. Çox gözəl. Dünyada ən gözəl nənə ilə Amaliyyə xanım. Mən üzvə çəkdim. Üzvə deyəksən. Onda ən çox dalmayandır. Gərək, mən burada oturmayaydım. Yox, üzvə deyəksən. Buyur, aydın işləy. Danlanmır yani. Danlanmır. Xeyr. Biz dostuq. Dostuz. Biz dostuq edirik. Amma bütün sirlərini bilirəm, bütün nadinçliklərini bilirəm. Yəni, belə anladım ki, bütün məsləhətlərinizi Amaliyyə xanımla edirsiniz. Ailədə ən yaxın dostum belə nənədir. Nə qədər gözəl, yəni bu çox gözəl bir vəhdətdir, yəni ki, çox vaxt alınmır, yəni ki... Maması tərbiyə eləyir, amma mən dostluq eləyirəm də, bu qoymuram. Qoyun çatırında iştirak eləyirəm, oran aktoruyam. Aktorusuz. Onu da deyim ki, çox istedadlı bir kollektivdir, uşaqlar çox istedadlıdırlar, hörmətlidirlər. Bu çıxışlarınız oldu mu, yəni bu yaxınlarda olan konsertdə də? Aprelə konsertlərimiz oldu, 28-29-u. Aha, Amaliyyə xanım, aydın səhnədə olunca həyəcan keçirirsiniz. Əlbəttə, gəlib birinci sırada otururum, həyəcan keçirməyim. Amaliyyə xanımı görəndə, siz necə yoxsa? Ora görünmür, hə? Görünmür, hə? Görünür, niyə görünmür? Sən hər yerdə görünürsən siz. Bax, bu görsə diplomatiya. Necə gözəl dedi, halal olsun aydın, hə? Diplomatiya. Onu görəndə... Gərək səhnədən heç kimi görməyəsə, o dördüncü divardır. Mən həmişə sənə demişəm, oranı gərək görməyəsə. Səni mən hər yerdə görürəm, səhnədə Can, Allah mərivan eləsin. Mən sizə deyim ki, oğlumun 4-5 yaşı vardı, qoltuğuna bir qovluq vururdu belə ki, ya diplomat, ya diplomat, gəldi diplomat oldu. Niyyətin hara deyilər, mənzilin oranı. Bunun da var, yəni ağlı var, biliyi var, savadı var, əsas odur, danışıq qabiliyyəti, üç dildə danışır, yəni ingilis, rus, Azərbaycan təmiz bilir, türkçədə demək olar ki, başa düşür, danışmaq lazım olanda danışır. Ay, maşallah. Yəni, bütün perspektivlər var Amaliyyə xanım. Yəni, var. Amma yaxşı olar ki, əlində sənəti olsun. Əlində sənəti olsun. Orada da aktorluq görsən, sənə daha dua gələcək. Diplomatiya özü elə özünün təqdimatdır, devləti təqdimatdır, o böyük bir şeydir. Bu yaxılarda Amaliyyə xanım da doğum günüdür. İnşallah Allah ömür versin Amaliyyə xanıma. Sağ olun, təşəkkür edirsiniz. Nə arzulursunuz Amaliyyə xanım? Aydın, bir sizdən soruşaq və birinci növbədə can sağlığı, həmişə belə necə gözəldir, həmişə belə qalsın, hər zaman bizim yanımızda olsun, mənim yanımda olsun, hər zamanda belə krasavitə qalsın da. Ay, çox sağ ol. Sən mənə ruhlandırırsan, sən olmasan mən neyin ərdim var. Allah qorusun sizi, hər zaman belə mehriban olasınız. Allah bütün evladları qorusun. Sözsüz ki, biz çalışdıq bu səhər günü biraz... Əhval ruhiyyəni yüksəldək, yəni rövləndəndirək, səhər biraz yumorla da keçdir. Əlbəttə ki, belə də olmalıdır. Mən sizə təşəkkür edirəm ki, siz lazım bilmişsiniz, dəvət eləmişsiniz bizi. Və sözsüz ki, hər kəs istər ki, evladı vətənə, torpağa, ailəyə layiqli, ləyaqətli bir evlad olsun. Çünki vətən... Anadır, vətənə də layiqdə evlad olmaq gərək, torpaq müqəddəsdir, ailə kimi. Və bu baxımdan mən bütün evladlara xoşbaxtlığı, can sağlığı, rəhmətə gedənlərə biz ruhları şad olsun deyək, çünki müharibə savuşmayıb hələ. Bunu da hələ irəlidə əskərlik gözləyir. İndi institut bitirəndən sonra inşallah o da gedib öz vətəndaşlıq borcunu yerinə yetirəcək. Hamımızın borcudur biz vətənə xidmət eləyək. Və gün o gün olsun ki, torpaqlarımızdan bu qanlı qadalı günlər çəkilsin. İnşallah. Amaliyyə xanım, çox minnətdaram ki, bizim dəvətimizi qəbul elədiniz, gəldiniz bizim verilişimizə. Minnətdaram. İnanın ki, yolunuzu gözləyirdik.
və bir aktrisa olaraq, gənc aktrisa olaraq, yəni başlayan bir aktrisa olaraq demək istəyirəm ki, Amalia xanım, hər zaman sizin tamaşalarınızı baxmışıq, tel tamaşalarınızı sevə-sevə, filmlərinizə. Bizim üçün böyük bir örnək olmuşsunuz və düşünürəm ki, tamaşaçılarımız üçün bugün çox məqamlar açıqlandı. Həm gözəl aktrisamızın, görkəmli aktrisamızın, Amalia xanımın həyatını eşitdiniz, həm də həm gözəl aktrisa, başarılı bir aktrisa və gözəl nənə, ana. Yəni ki, bununla fəxr edəsiz bir xanımsınız, Amalia xanım. Allah sizə ömür versin, can sağlığı versin. İnşallah bu studiyada yenidən görüşək. Təşəkkür edirəm hamıya. Ailə səadəti, xoşbəxt günlər, firavan günlər və açıq səma başımızın